52-ci dua. Allahdan hacətləri israrla diləyərkən İmam əleyhissalamın etdiyi dua. O Allah ki, yerdə və göydə heç bir şey sənə gizli deyil, ey Allahım! Sənin yaratdığın şey səndən necə gizli qala bilər? Yaratdıqlarının sayını necə bilməzsən? Yaxud tədbirini gördüyün şey sənin üçün necə məxfi olar? Ruzində həyat sürən səndən necə qaça bilər? Yaxud yolu yalnız sənin mülkündə olan şəxs əzabından necə qurtula bilər? Sən paksan. Yaratdıqlarının içərisində səndən ən çox qorxanı, barəndə ən çox bilənidir. Qarşında ən çox təvazökar olanı, sənə ən çox itayət edəndir. Onların ən alçağı isə o kəsdir ki, ruzisini sən verirsən, amma o səndən başqasına ibadət edir. Sən paksan. Sənə şərik qoşan və rəsullarını təkzib edən şəxs səltənətindən bir şey azaltmır. Hökmünü bəyənməyən adam əmrini döndərə bilməz. Qüdrətini təkzib edən sənin qüdrət dairəndən kənara çıxa bilməz. Səndən başqasına ibadət edən əlindən qaça bilməz. Sənin görüşünü xoşlamayan dünyada əbədi ola bilməz. Sən paksan, sənin şənin necə də böyükdür, səltənətin necə də qüdrətlidir, qüvvətin necə də şiddətlidir və əmrin necə də nüfuzludur. Sən paksan, bütün yaratdıqlarını ölümə məhkum etmisən, istər tövfid əhli olsun, istərsə də küfür, hamı ölümü dadacaq və hamı sənə tərəf qayıdacaqdır. Sən uca və üstünsən. Səndən başqa bir Allah yoxdur. Sən vahidsən və heç bir şərikin yoxdur. Sənə iman gətirmişəm. Rəsullarını təsdiq etmişəm. Kitabını qəbul etmişəm. Səndən başqa hər bir məbuda kafir olmuşam. Və səndən başqasına ibadət edəndən uzaqlaşmışam. Ey Allahım, mən əməlimi az hesab edən, günahlarımı etiraf edən və xətalarımı iqrar edən halda səhəri axşam, axşamı da səhər edirəm. Özümə zülm etdiyim üçün zəlilim, əməlim məni həlak edib, nəfsi istəklərim məni məhv edib, şəhvətlərim məni məhrum edib. Buna görə də, ey Mövlam, o kəs kimi səndən diləyirəm ki, uzun-uzadı arzular edərək, boş işlərlə məşğul olub, neymətin çoxluğundan qəlbi ləzzət fitnəsinə düşüb və düşüncəsi gedəcəyi axirət səfərini fikirləşməyə çatmayıb. O kəs kimi istəyirəm ki, uzun-uzadı arzuları ona qalib gəlib, nəfsi istəkləri onu giriftar edib, dünya ona əl tapıb və əcəli üzərinə kölgə salıb. O adam kimi istəyirəm ki, günahları çoxdur və səhvlərini etiraf edir. O adam kimi istəyirəm ki, səndən başqa bir Rəbbi və qəyyumu yoxdur. Sənin əzabından ona nicat verən yoxdur və səndən başqa heç bir sığınacağı yoxdur. İlahi, səni bütün yaratdıqlarına vacib etdiyin haqqına, sənə təsbih demək üçün rəsuluna əmr etdiyin böyük adına, köhnəlməyən, dəyişilməyən, haldan hala düşməyən və fani olmayan kəramətli zatının böyüklüyünə and verib, istəyirəm ki, Mühəmməd və onun əhl-i beytinə salavat göndər. Sənə ibadət etməklə məni hər şeydən ehtiyatsız et.
öz xofunla məni dünyanın qəm qüssəsindən qurtar. Rəhmətinlə mənə çoxlu kəramətlər bəxş et. Yalnız sənə sığınıram, səndən qorxuram və səndən kömək diləyirəm. Yalnız sənə ümid edirəm, səni çağırıram, sənə pənah və iman gətirirəm. Sənə təvəkkül edirəm və yalnız sənin səxavət və kəramətinə əsaslanıram.